adın ki həyatını Rəbbi üçün ayırıb və cənnətdə onun üçün ən böyük savab, ən uca nemətlər vardır. Ona görə qadınlar da öz əzmlərini, qətiyyətlərini toplayaraq Rəbbinə tərəf yönəlməlidirlər ki, o uca dərəcələri əldə edə bilsinlər. Yəni Allah təala Yəni bu nemətləri yəni bizə xatırlayır ki, insan yəni o nemətləri qazanmaq üçün yəni əməl etsin, çalışsın. Hətta Peyğəmbərimiz sallallahu alayhi və sallam hədisində də buyurur ki, idaesel tumullahə fasəluhu'l firdawsə alə. Yəni Allah Taala-dan istədiyiniz zaman ən uca cənnəti, uca firdousu Allah Taala-dan istəyin. Yəni bu da onu bildirir ki, insan axirət məsələlərində ən uca olan üçün çalışmalıdır. Çünki Allah Taala, yəni bir çox ayələrdə buyurur ki, və sâri'u ilâ mağfirətin min rabbikum və cənnə. Rəbbinizin mağfirətinə və cənnətə tələsin. və sâbiqu. Digər ayədə buyurur ki, ötüşün. Bir-birinizi qabaqlayın və həmçinin digər ayədə buyur ki va fi zalika falyatanafesil mutanafisun qoy ötüşənlər, yəni bu işdə ötüşsünlər. Yəni bu işdə yarışmaq bəyənilir. Yəni kim ki səni ibadətdə ötür, qabaqlayır, yəni çalışsən də onu öt qabaqla. Amma kim ki səni dünyada dünyavi işlərdə ötür, qabaqlayır, necə ki Hasan Hasan ibn Basr rahimullah buyurur ki ona məhəl qoyma. Kim ki səni dini işlərdə, ibadətlərdə səni qabaqlayır, ötür, sən onu ötməyə çalış. Amma dünyavi işlərdə səni kimsə ötürsə, ona məhəl, yəni qoyma deyir. Ona görə ayədə də alimlər fayda olaraq ə, buyurur ki, ə, yəni ə, Mülk surəsinə keçən ayədə "Fahm shu fi menəki biha." Yəni dünyavi işlərə gələndə Allah Taala buyurur ki, onun qoynunda Yerin qoynunda gəzin, yeriyin. Amma axirat işlərinə gələndə nədir, tələsin, ötüşün. Yəni bir-birinizi, yəni qabaqlayın. Yəni bu da onun bildirir ki, insan axirat işlərində cənnəti qazanmaq üçün yəni ötüşməli, yarışmalı başqaları ilə. Amma dünyavi işlərdə isə yəni sadəcə müəyyən səbəblərdən, yüngül səbəblərdən tutması, yəni ona, yəni kifayət edir. Yəni insanın da yəni kifayət ona kifayət edəcək e, ruzunu qazanmasında savab vardır. Yəni insan çalışır e, ailəsini dolandırmaq üçün və kiməsə möhtac olmamaq üçün ruzi qazanır. Ona kifayət edəcək qədər qazanmasında ona savab var. Eləlik ki o ibadətdir. Və ondan artıqını qazanmasında ona səbəb yoxdur. Ondan artıqını qazanmasında, yəni günah olmasa belə, yəni ibadət sayılmır, səbəb yox. Səbəb olan hissəsi hansıdır? Ona kifayət edəcək qədər, yəni qazanmasıdır. Və ona görə yəni bu da onu bildirir ki, insan yəni dünyəvi işlərdə Məni yenə yüngül səbəblərdən tutaraq Allah Taala'ya təvəkkül edir və kifayət olanı da asanlıqla qazanır, amma əsas olan isə, yəni gözünün qarşısında olan, yəni axirətini qazanmağa çalışmasıdır. Və insan da axirətini qazanmağa çalışdığı zaman, səy göstərdiyi zaman, Allah Taala eyni zamanda o insanın dünyasını da asanlaşdırır. Dünyasını da yoluna qoyur. Necə ki bir hədisdə Bizə keçən səhih bir hədisdə Peyğəmbərimiz sallallahu alayhi və sallam buyurur ki: "Mən kənətül axirətə həmmuhu, cəaləllahu gınāhu fi qəlbihi." Kimin əsas dərdi axirət dərdi olarsa, Allah Taala o insanı qəlben zəngin edər. Və cəma'a lehu şəmləhu və işlərini yoluna qoyar və akətəd-dünyə və hi rāğimə. Dünyə istəmədiyi halda ona gələr. Və e, dünya özü özlüyündə istəməsə belə gələr. Və sonra buyurğan: Kənatid-dünyə həmə. Kimin də əsas dərdi onu düşündürən, onu maraqlandıran dünya olarsa, belə deyək də fikri zikri ancaq dünya olarsa, ca'aləllahul faqra baynəyneyhi. Allah təala kasıblığı Harda edər? Gözünün qarşısında edər. Telefonla oynamaz. Ha, kasiblığı gözünün qarşısında edər. Və fərq aləyhi şamla və işlərini dağıdar və ona yalnız yazılan ruzi gələr və yaxud da yazılan ruzi belə çətin halda gələr. Yəni bu artıq Ə, yəni bizə göstərilən, şəriətin göstərdiyi bir formula, düsturdur ki, yəni insan həyatını mənalı yaşaması üçün. Mənalı yaşaması üçün görə, yəni ə, burada ağır bir şey yoxdur. Yəni bunların çoxu hara qayıdır? İnsanın qəlbinə qayıdır. Yəni menkənatil axiratu həməh, kimin əsas dərdi? Hara qayıtdı? Qəlbə qayıdır. Əsas dərdi onu düşündürən Yəni belə baxanda o deməkdir ki, müsəlman yəni bekar olmalı xeyr. Hətta Umar radiyallahu bekar insanları vurardı. Nə dini işdə deyil, nə də axirət işində, nə dünyavi işlərdə. Eee, yəni boş qalmaq də özü problemdir. İnsan bir işin qulpundan tutmalıdır. Amma əsas olan nədir? Əsas olan yəni insanın düşünürən, yəni axirəti olarsa. Həqiqətən insanını düşündürən əsas zikri, fikri axirət olarsa Allah təala yəni o çətinlikləri də onun üçün asanlaşdırır. Və özü də bilmədən görür ki, işlər yoluna düşür. Bəlkə də düşünürdük ki, yəni bu işləri aşmaq yəni mümkün deyil. Ona görə Hasan ibn Basr rahimullah deyərdi ki, "İc'al hammaka hammah vahida." Sən bütün dərdlərini bir dərd elə. Hammal ma'at yəni axirət dərdi elə. Yəni bütün dərdlərini bir dərd elə o da axirət dərdi. Yəni kimin dərdi dünya dərdi olarsa onun dünya qədər dərdi olar, problemi olar. Yəni o qədər çoxalır. Deməli insan dərdini bir dərd edəndə və digər problemlər elə bir iki yoluna düşür. Amana bax ki insan dərdini dünya dərdi edəndə onda da insanın qəlbində onlarla, yüzlərlə problem qapısı açılır. Birindən qurtarmır, başqası açılır. Ondan qurtarmır, başqası açılır. Nəyə görə insan yəni düzgün yönəlmədiyinə görə. Amana bax ki o formula, yəni Peyğəmbər sallallahu alayhi və sallam göstərdiyi o qayda üzərində insan gedir və buna riayət edir. Və görsən ki, insan həyat mənalı olur. Asanlaşır. Və görsən ki, o qədər də dərdi olmur. Və hətta onu düşündürən iç iş, müəyyən işləri var isə, onlar da özü bilmədiyi yerdən yoluna düşür. Amma nə vaxt ki insan dərdi, fikri, dünya olanda, onda görsən ki, o işlərdə biraz da dolaşığa düşür. Daha da çətinləşir. Ona görə bu formulalar, yəni qızıl bir qaydalar sayılır. Qızıl qaydadır. Və həmcünü İmteyimərahimullah deyərdi ki, insanın qəlbində olan ə, dünya sevgisinin yeri miniyə və yaxud da ayaq yolu dərəcəsində olmalıdır. Mini və ya ayaq yolu. Yəni bir insan deyir ki, soruşanda ki, nə üçün yəni dünyanı, dünya malını sevirsən? Deyir ki, ona görə sevirəm ki ona ehtiyac var. Ona görə onu sevirəm. Və İmtiyim Rəhimeullah yəni izah eləyir ki, ehtiyacın olması sevməyi gərəkdirmir. Yəni belə baxanda da insana ən böyük ehtiyacı olur ayaq yoluna. Xüsusən də növbə olanda. Amma buna baxmayaraq ki, kimsə deyə ayaq yolunu sevirmi və kimsə ayaq yolunu qucaqlayıb yırmı və ya axd ayaq yolunda yatırmı? Yəni izah edir ki, ehtiyacın olması onu sevməyi gərəkdirmir. Ola bilər. Yəni müsəlman da zəngin olsun, amma onlar İkisi də, yəni dünya malı onun iki əlində olmalı, qəlbinə daxil olmamalıdır. Ona görə bu əsas məsələlərdən biridir. E, yəni çünki qəlb evi e, bədən üzvləri içərisində ən şərəfli orqan sayıldığı üçün ən şərəfli, ən əzəmətli ibadətlər də burdadır. Allah sevgisi, ihlas, təvəkkül, qorxu, ümid ən əsas əməllərdir ətar ükünlərdir. Qəlb ibadətinin dayaqları elə burdadır. Və ona görə də insan Allahı tanımaq üçün, yəni Allahı sevmək üçün yaradılan bir evə yararsız, yaramaz bir şeylərin girməsinə razı qalmamalıdır. Amma nə vaxt girərsən? Nə vaxt insanın qəlbinə başqa şeylər gəlirsə, onda Allah təala Onun özü ilə insana əzab verir. Onun özü ilə insana əzab verir. Ona görə də digərdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm təysə abdüddinar, təysə abdüddirham, təysə abdülxəmil, təysə abdülxəmila. Dinarın qulu, dirhəmin qulu, ipəyin qulu, məxmərin qulu bədbəxt olsun. Yəni belə baxanda kimsə dinara, ipəyə, məxmərə səcdə etmir. Nə üçün deyə qul adlandırdı? Ona bağlandığına görə. Yəni kim qəlbi ilə bir şeyə bağlanarsa, olur onun qulu. Qəbrə bağlanır, olur qəbrin qulu. Evliyə bağlan, evliyanın qulu. Bürclərə bağlı olan olur burcun qulu. Arvada bağlanır, olur arvadın qulu. Maşına bağlanır, olur maşının qulu. Yəni onun özü ilə insana əzab verilir. Gəli yəni, görəsən maşına bağlandığına görə Və görürsən ki, ona necə əzab verilir? Ya maşını aparıb vurur. Özü vurmasa başqası vurur. Və yaxud da yuxarıdan onun başına binadan nəsə atırlar. Və o maşını da cızılanda maşın cızılmır, artıq onun ürəyi cızılır. Niyə görə? Artıq burada, yəni olduğuna görə. Ona görə də bu formulalar, bu qızıl düsturlar insan tutarsa, ə, görürsən ki, bir çox problemlərdən uzaq olur. İnfarktdan təzyiqdən, şəkərdən, ha? çoxu xəstəliklərin də yaranmasından səbəb nədir? İnsan qəlbini başqa problemli məsələlərlə, yəni doldurması. Ona görə də problemlər qurtarmır insanı. Amma nə vaxt ki, əsas dərdini, bir dərd edərsə, axirət dərdini və onda istərsəmə insan imtahana çəkiləcək müsibətlər gələcək. O müsibətlərdə də Allah Taala onun qəlbinə bir sərinlik, xatircəmlik yerləşdirəcəkdir rahat qarşılayacaqdır. Nəyə görə? Qalbində olmadığını. Kiminkilə qəlbində var, onda görsən ki, qəlbində olanların birinə hər hansı bir problem üz verdiyi zaman onun qəlbinə ağrı-acılar, problemlər, yəni üz verir. Allahutaala onun özü ilə insana əzab verir. Bununla kifayətlənir. Allahutaala eşdidiyimiz yaxşısına tabe olanlardan olsun. Allahutaala hər birimizə gözəl sonluq nəsib etsin eştiyim yaxşısına tabe olanlardan essin. Sallallahu alayhi ve ala alihi ve sahbihi ve sellem. Kanalımıza abunə olmağı unutmayın.